Değerli soydaşlarımız, biraz bundan öncə ikinci Qarabağ savaşının şehitlerinin məzarının üzərinə getdik, çiçəklər qoyduq və özəlliklə millətimiz çox sağ olsun, öyrətmənlər də, dəyərli soydaşlarımız da bu aylar, yəni 9-cu ay, 10-cu ay, 11-ci ay, 12-ci ay, 44 günlük savaşda Azərbaycan çapında hər yerə getdiyimizdə şəhidlərimizin, 2-ci Qarabağ savaşının şəhidlərinin il dönümüdür və özəlliklə o, bu günlərə də 1-ci Qarabağ savaşının şəhidlərinin də il dönümüdən gəlir. Buna görə ki, 1-ci Qarabağ savaşının şəhidlərini və qazilərini və orada olan itkinləri unutmayacağıq. Buna görə ki, 1-ci Qarabağ savaşında 6000-in üzərində itkinlərimiz vardı. Onların gerçəkdən yaxınlarının gözləri yoldadır. Ben onlarla belə söyləşlərimiz olubdu. Onların ailələrlə görüşmüşəm. Onlar göz yaşları ilə anlatır. Və özəlliklə 1-ci Qarabağ savaşında acı yaşadıq. O acı yaşatdığımızda ancaq igidlər həmən igidlərdir. 1-ci Qarabağ savaşında savaşan igidlərimiz ilə 2-ci Qarabağ savaşında savaşan igidlərimizin arasında heç bir fərqi yoxdur. Baxın, bu məzarda yatan, keçənlərdə də gəlmişdim, bu igidlərimizin çoxu quş tüfəngi ilə, av tüfəngi ilə, çomaq ilə savaşan burada şəhidlərimiz vardı. Ancaq o dönəmdə Azərbaycanın bir düzənli ordusu yox idi. Gönüllü ordu var idi. Sursat yox idi, pusat yox idi. Amma düşman bizə acı çəkdirdi. Yalnız erməni yox. Erməninin arxasında gizlənən Fransa açıqcasına və Rusiya və açıqcasına adını müsəlman qoyan o ölkə, o alçaq, o faş şovinizmi idi ki, nə türlü ermənilərə pusat verdilər, sursat verdilər, sırtımız yerə dəydi. Ancaq Azərbaycan buna görə ki, keçmişdə bir tarixi var idi. Var gücünü topladı, eylə bir düşmanın önündə bir halay çəkdi, 2-ci Qarabağ savaşının utqusunu, zəfərini sağladı. Azərbaycan o zəfərin mübarək olsun, kutlu olsun. Biz ilə bugün dəyərli rəssamımız, Arif Baba. Arif Baba Azərbaycanın ünlü, görkəmli rəssamıdır. Gerçəkdən bu üzərə də çox bir çabaları var, çalışmaları var və özəlliklə də Amerikadan, New York'dan dəyərli soydaşımız vardı. Amerikada bütün etkinliklərə də biz ilə birlikdə qatılmışlar və onun yanında dəyərli soydaşlarımız da vardır. İndi onlardan da söz alacağım. Baba, 1-ci Qarabağ savaşının üzərində bir konuşar mısınız? Konuşarıq. Bu çox bir acı həqiqətlərdir. 90-cı illərdə olan biz oranın şahidi olmuşuq, yaşımız ona çatır və bu gün də onları burada gəlib yad eləmək bizim müqəddəs borcumuzdur. Necə ki, 2-ci Qarabağ müharibəsin. Burada görürəm, bəyək siz yaxşı deyiniz ki, əllərində sursat olmayan, əllərində çomaq. Yəni, inanın, mən burada gəlib çəkilişlər eləmişəm, baba. Burada 1-ci Qarabağ savaşının yaxınları bana göstərmişlər ki, qardaşıma nə qədər yalvardıq ki, o savaş alanından çıxacaqsan, çıxmadı. İnanın ki, çomaq ilə, dəyənə ilə, quş tüfəngi ilə, av tüfəngi ilə burada şəhid olan igidlərimiz, alpərənlərimiz var. Buna görə ki, 1-ci və 2-ci Qarabağ savaşlarının üzərində tibb bacılılar olsun, döyüşçülər olsun, qazilər olsun, şəhid ailələri olsun, əsir düşən igidlər, hər kəsi ilə mənim raportajım olub. Çünki bu hər şey mənə aydındır. Mən bilirəm ki, burada o bahadırlarımız, o alpərənlərimiz yatır. Mən bir şey deyim, indi baxıram burada, hamısı şəhid olanlar 93-94-cü illərdir. Bax, orada, o biri ikinci, hamısı 93-94-də anada olanlardır. Görürsünüz, həyat nətər. Və özəlliklə də ki, bunu unutmayam, bunu da deməliyəm ki, 2-ci Qarabağ savaşında olan şəhidlərimiz vardı, döyüşçülərimiz vardı. Onların yarıdan çoxu 1-ci Qarabağ savaşında savaşmışlar, qazi olmuşlar, şəhid olmuşlar. Bu bir faktdır, bu bir gerçəkdən bir buncaqdır. Yəni bunların ilə raportaj aldığımızda 1-ci Qarabağ savaşının döyüşçüsü bilirsiniz mənə nə dedi? Oğluma dedim ki, oğul, gedəcəksən savaşa, amma evə dönməyəcəksən. Ancaq əsir olmayacaqsan. Sən gidib
o savaştan dönmeyeceksen, sen benim o almadığım toprakları sen gidip alacaksan. Geçenlerde sarayda bir şehit anasının, atasının evindeydim. De oğlum 2 gün kalırdı şehit olmasına. De bana telefon astı. Atabilirsen ben hardayam. Sizin almadığınız toprakları bugün ben aldım. De 2 gün ondan sonra şehit oldu. De ona göre ki ben ağlamıram. Ben mutluyam. Benim gözlerim gülür. Gerçekten de böyle idiler. Bu şehit anaları, bu şehit ataların o kadar bir büyük ürəkləri vardır ki. Belki bir insanın bir manat parası itse, belki bir ay gözü yoldadır ki benim bir manat param getdi. Ancak bunlar canlarını verirler, kanlarını verirler. Ancak gelip derler ki vətən sağ olsun. Bütün şehit analarının ve atalarının sözü neydi ki, vətən sağ olsun, başınız sağ olsun onlar bize deyir. Biz de onlara ne demeliyiz? Onlara biz demeyeceğiz başınız sağ olsun. Onlara diyeceğiz ki, sizin başınız ucu olsun. Baba, buyuruz. Bir şey öz fikrimi deyim. Buyuruz. Bak görürsünüz, biz ikinci şehit qəbirstanından geldik, üçüncü. Bunların arasında bir hasar var. Doğrudur. Bu hasar olmamalıdır. Doğrudur baba, sizin sözünüz keçerlidir. Siz Azerbaycan'ın halkı rəssamısınız. Siz deyə bilərsiniz. Hasar doğru, o hasar götürülməlidir orada. Götürülməlidir. Götürülməlidir, bir olmalıdır. Ona görə müəyyən bir hisslər var ki, o insanlara o hasar mani olur. Elə bir şey yoxdur, texniki bir şey yoxdur. Pütö olsun, şəhidlərin qəbirstanı pütö olsun. Doğrudur. Buyur. Pərvanə xanım, buyuruz. Birinci Qarabağ savaşının şehitlerinin mezarına geldi. İndi birazdan sonra ben onu demek istirdim. Tabii ki ben 15 yıl bundan qabaq Amerika gitmeden önce buradaydım. Ben bu şehitlerin üstüne gelerek bu birinci vətən savaşında şehit olanların üstüne geldim. Daha baxımlı, daha güzeliydi. Ben buradan herkese seslenirim. Bu ikincide de şehit olanlardan birincileri seçmesinler. Gelsinler evvelki kim olsun bura. Bura çok çiçekliydi. İndi ben çiçek görmürüm. Çok üzücüydü. Allah şehitlerimizi rahmet eylesin. Tabii ki bu ikinci vətən savaşında şehit olanların çoxsu da hala birinci vətən savaşında qazi olanların, şehit olanların evlatlarıdır. Çoxsu, çoxsu. Allah hamısına rəhmət eləsin, qazilərimizin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Biz öncə 2-ci Qarabağ şəhidlərinin məzarını ziyarət elədik. İndi 1-ci Qarabağ şəhidlərinin məzarını ziyarət eləyirik. Üzüldüm. Üzüldüm o yüzden ki, 1-ci Qarabağ şəhidlərinə göstərilən xidmət 2-ci Qarabağ şəhidlərindən tam fərqlidir. O şəhidlər hər biri bizim evlatlarımızdır, atalarımızdır, qardaşlarımızdır. 1-ci Qarabağ şəhidlərinin İkinci Qarabağ şəhidləri, birinci Qarabağ şəhidlərinin evlatlarıdır. Biz onları unutmamalıyıq. İkinci Qarabağ şəhidlərinin necə hörmətlə yanaşırıqsa, eləcə də onların atalarına yanaşmalıyıq. Doğrudur. Yəni, biraz bundan öncə də Arif Baba gördüyümüzdə öyrətmənlərimiz o uşaqları gətirirdi. Buna görə ki, sizin sözünüz çox geçərlidir. Öyrətmənlərə deyə bilərsiniz ki, bir grup o bundan sonra buraya da getirsinler, buraya da çiçekler konsunlar. Buna göre ki, milletimiz çok duygulu bir millettir, çok saygılı bir millettir, çok erdemli bir millettir. Belki bilgisizlikten dolayı, yani biz bilirik ki, Arif Baba, bu öğretmenlere dediğimizde, yani sözümüz yere düşmeyecek. Kesinlikle, kesinlikle, yani bizim görevimiz nedir? Bilgilendirmektir. Belki bu bilgisizlikdendir, saygısızlıktan dolayı değil. Çünkü ben şehit ailelerinin evlerine gedirəm, onların anım günlerinde görürüm ki, herkes bu aylarda düğünlerini saxlayırlar. Toy döydürmürler şehit aileleri için. Onların yasına gelirler, onların anım günlerine gelirler, onların uşaqlarının doğum günlerine gelirler. Böyle bir saygınlık içerisinde olan milletimiz vardır, ancak biraz bilgiye ihtiyaç vardır. 1-ci Qarabağ savaşının şehitlerimizin anıları da bol olsun. Onların da üzerine birer birer bir çiçek koymalıyız. O çiçekler konulsun. Buna göre ki 1-ci Qarabağ savaşının şehitlerini çekmekteyiz. Onların üzerine burada olan değerli soydaşlarımız Sayın Arif Baba bizim yanımızdadır. Çok sağ olsun, var olsun. Bilirəm ki bizim sözümüzü yere salmadılar. Bugün geldiler, her şeye görgü tanığı oldular. Bunların üzerinde bir çalışacağız. Buna göre ki şehitleri
bu alperenleri, bu alperlerimizi diri tutmak bu bizim borcumuzdu. Bunlar kızıl kanlarıyla gidip savaşmışlar. Bunlar canlarını qabağa verdiler ki ölkə ayaq üstə dursun. Biz də heç bir zaman unutmayacağıq. Buyuruz. Değerli soydaşlarımız, bildiğiniz təkin burası 1-ci Qarabağ Savaşı'nın şehitlerinin məzarıdır. Onların yataq yeridir. Onlar 1-ci Qarabağ Savaşı'nda var gücleriyle savaşdılar. Ancaq sursat olmadığından dolayı Azərbaycan o Qarabağ Savaşı'nda düşmana yenildi. Ancaq 1-ci Qarabağ Savaşı'nın evlatları ve onların yakınları 2-ci Qarabağ Savaşı'nda düşmanın önünde elə bir halay çəkdilər. Onların qısasını düşmandan aldılar. 2-ci Qarabağ Savaşı'na geldiğimizde onlara çiçəklər koyduğumuzda ben 1-ci Qarabağ Savaşı'nın məzarının üstünde de gelirim. Onların ruhuna bir dua oxumağıyla, bir çiçək qoymağıyla, onları saygıyla, sevgiyle, anmağıyla öz borcumu yerinə yetirirəm. Buna görə 1-ci Qarabağ Savaşı'nın şehitlerini de biz heç bir zaman unutmayacağıq. Buna görə onlar da bahadurcasıyla, var gücüyle düşmanın önündə savaşmışlar. Birinci Qarabağ Savaşı'nın şehitlerinin anısı bol olsun. Tanrının saygısı, sevgisi onların üzerinde olsun. Ve özellikle Birinci Qarabağ Savaşı'nın şehitlerinin ailesiyle, qaziləriyle, o itkin ailelerin yakınlarıyla, onlarla da çekilişlerimiz olur. Ve onlarla da devam edecek.
Doğrudur. İki qardaş bir məzarda. Birinci Qarabağ savaşının iki qardaş bir məzarda. İki qardaş bir otaqda. Şəhadətiniz mübarək olsun. Dəyərli soydaşlarımız, buna görə ki, şəhidlik bir qutsallıqdır. Şəhid nə demək? Şəhid Türk varlığında, Türk ədəbiyyatında, əski Türkcədə şəhid olmaq qutsal bir ülküdür. Hər kəsin bir qutsal ülküsü olmaz. Ülkü nə demək? Ülkü vətən uğrunda olur. Varlığı uğrunda olur, namus uğrunda olur. Hər kəs kəndi çıxarları üçün o ülkü olmaz. Buna görə ki, şəhid nə demək? Şəhid bir qutsal bir ülküdür. Qutsal bir, müqəddəs bir düşüncədir. O yola çıxan olur Alpər. Alpərəm, Bahadır, İyid. Ancaq o Tanrıya qovuşur. Tanrının saygısı və sevgisinin altında barınır. Buna görə ki, ölkəyə bir şərəf qazandırır, bir şan qazandırır, bir şən qazandırır. Ona görə adı şəhiddir. Buna görə ki, şəhidlik Türk varlığında bir şərəfdir, bir ündür, bir şəndir, bir şandır. Buna görə ki, biz də o şanlı Azərbaycanı bu şəhidlərin qanlarına borcluyuz, o qızıl qanlara. Əgər o bayraq vardır, onun üstündəki olan qırmızı boya o şəhidlərin qanıdır, o şəhidlərin qızıl qanlarıdır. Saygılarımı, sevgilərimi sunarım. Biraz bundan öncə də yenə də dediyimiz təkin Arif baba istərsiniz öyrətmənimizi çox sağ olsun ki bunlar ilə də istərsiniz bir danışmaq istərim. İstərsiniz getməyin, biraz bundan öncə çox sağ olun. Arif baba ilə belə biz tartışırdıq, deyirdik ki, niyə birinci Qarabağ savaşının şəhidlərinə gəlmirlər? Sağ olun, var olun, uşaqları gətirdiyiniz üçün buraya. Elə şey olabilməz, biz əvvəl buranı ziyarət edirdik. Aha, çox sağ olun, sonra var olun. Sonra ona getdi, Allah şəhidlər hamısı biz üçün. Yəni sizə təşəkkür borçluyuz, buna görə yaxlanışdır. Estağfurullah, estağfurullah. Çox sağ olun, bizim var. Bizim borcumuzdur. Şagirdlərimizin də borcudur. Çox sağ olun. Hamımızın. Gerçəkdən bugün 9-cu ay, 10-cu ay, 11-ci ay, 12-ci ay önəmli aylardan birisidir. 44 gün savaşda, Azərbaycan çapında hər yerə getdiyimizdə şəhidlərin anım günüdür, il dönümüdür. Özəlliklə də ki, böyük bir saygımız, sevgimiz vardır öyrətmənlərə. Öyrətmənlər buna görə ki, məktəbdə bu uşaqları okulda gətirirsiniz, şəhidləri ziyarət edirsiniz. Çox sağ olun, var olun. Əgər uşaqların içərisində də şeir deyən varsa, onların da bir dənə şeirlərini ala. Birinci Qarabağ savaşlarında olan şəhidlərimizin ruhu yaşasın deyə, onların ruhu hər zaman yüksək bir qatdadır. Onların ruhunun kölgəsində bir şanlı Azərbaycan vardır. Nəsə söz desinlər, kim nəsə demək istəyir? Gəl, gəl qabağa. Kim demək istəyir, gəlsin. Tamam. Adın nədir? Ali. Ali. Biz haradayız bugün? Şəhidlər xiyabanında. Özəlliklə burası 1-ci Qarabağ savaşının şəhidlərinin məzarına gəldi. Nə demək istərsin, Ali? Şeir. Şeir, buyur. Kim bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam doğma vətənimsən, ayran, könül candan, Azərbaycan, Azərbaycan. Çox sağ olun, var olun. Yenə də birinci kərə bir səsi ilə, bir yüksək səsi ilə Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır! Çox sağ olun, var olun. Dəyərli soydaşlarımız, bugün 1-ci və 2-ci Qarabağ savaşının şəhidlərinin məzarının üzərinə gəldi. Çox sağ olsun, bir sevindirici bir gün vardır ki, o da ki, öyrətmənlərimizdir. Arif baba, biraz bundan öncəki onun üzərində danışırdıq. Çox sağ olun, var olun ki, borcumuzdur. Uşaqları buraya gətirsiniz. Borcumuzdur. Çox sağ olun, siz var sağ olun. Siz də sağ olun. Qeyd edim ki, biz artıq sentyabr ayının 27-sindən, yəni anım günündən bugünə qədər hər dəfə sinifimizdə azad olunmuş torpaqlarımızla bağlı hər dəfə təqdimatlar veririk.
Qarşıda indi 8 noyabr gəlir. Həm səfər günündən sinifdə artıq onunla bağlı danışmışıq və qeyd elədik ki, bu günləri həm 1-ci Qarabağ müharibəsinin şəhidlərini, həm də 2-ci Qarabağ müharibəsi şəhidlərinin məzarını ziyarət edək. Ondan sonra isə 20 yanvar şəhidlərinə gedirik. Və özəlliklə də ki, bir tapışırığım olacaq sayın öyrətmənimiz. Çox sağ olun, var olun. Dəyərli millətimizə də söylərsiniz ki, 1-ci Qarabağ savaşının şəhidləri qərib qalmasın deyə onların da məzarının üstünə dəyərli millətimiz hərdən arada sırada gətirsinlər, bir çiçək qoysunlar. Burada bir gözəl bir bağ gibi gözüksün. Buna görə ki, kültürümüzdə yəni ayrı bir başqa bir ölkələrin məzarlığına getdiyində görürsən ki, o məzarlıqda bir qorxunc vardı. Ancaq Azərbaycan məzarlığında elə bir çiçək olur, elə bir bağ olur, elə bir bostan olur. Buna görə ki, buranı biz gözəl tutmalıyıq. Hər zaman çiçəklərimiz, yaxşı çiçəklərimiz burada olmalıdır. Buna görə ki, bunlar bizim igidlərimizin, bahadırlarımızın bunlar məzarı deyil, bunlar onların otaqlarıdır, onların otaqlarını, onların evinə də gəlmə. Yəni, deyə bilərəm ki, mən məzar demirəm, hər bir şəhidin burada bir otağı vardır, hər bir şəhidin bir evi vardır, onun evinin də görüşünə və ziyarətinə gəlmə, bu da bizim milli borcumuzdur. Bizdən ayrılmayın, saygılarımı, sevgilərimi sunarım. Biz güldən önəmli, mən elə bilirəm ki, şəhidlərimiz üçün Yasin surəsidir. Doğrudur. Fatihə verdilər. Hətta şagirdimiz də belə verdi. Valideynim verdi burada Fatihə verdi. Doğru. Elə bilirəm ki, şəhidlərimizə çatacaq güldən əvvəl odur. Və bu doğru. Təmizlik də özü də bir özəllikdir. Doğrudur. O doğrudur. Yəni çiçək başda olmaq üzərə buna görə ki, bura öncə təmiz tutmaq. Bəli. Təmiz tutmaq çox gözəllikdir. Buna görə ki, şəhidlərimizin o yaxınları da bu ilə gəldiyində onların ürəyi açılır. Buna görə şəhidlərimizin üzərində mən raportajlar çəkirəm. Çoxlu şikayətlər alıram ki, onların məzarları kirlənməsin, onların məzarlarının üstü çiçəksiz qalmasın. Buna görə də onlar da haqlıdır. Buna görə onlar qanlarını, canlarını vermişlər. Əgər bir millətimiz də bir çiçəklə keçib buraya gəlməsə, mən buna bir şey deyə bilmirəm. Onlar özləri utansın. Ancaq biz elə bir başuca onları yaşadacağıq ki, əgər gəlirik, deyirik ki, şəhid anaların başı ucu olsun, biz onu sözdə yox, eyləmdə göstərməliyik. Saygılarımı, sevgilərimi sunarım. Əsən qalın.